Yola bax, yola bax, yola bax, ne? Nabran Bakı yolu deyə 40 ilə gedirik yolu. Belə olmaz, qardaş. Belə olmaz, buna bax. Bu maşınlar burada necə dövsün? Bütün cibə ziyandır bu. İnsanların cibinə ziyandır. Valla, vay, vay, vay. Ay dövlət, ay məmurlar, xahiş edirəm, bu yola bir asfalt çəkin. Yüngülvari asfalt çəkin insanlar evinə, işinə, rayona, istirahətinə düzgün qaydada gedib gəlsin. Olmaz da belə bir şey. Günah deyək, nə qədər insanı söyərlər bu yolda. Hamı söhür, hamı söhür, hamı söhür.